Uşaqlar gününə Azərbaycan televiziyası da biganə qalmadı. Bakının kənd və qəsəbələrini dalan-dalan, küçə-küçə gəzib balacaları sevindirməyə çalışacağıq. Ən böyük, ən səmimi gülüşlə gülür deyirlər. Bugün onların günüdür. Sosial vəziyyətindən, yaşından, dilindən, dinindən, harda yaşamasından asılı olmayaraq. Xoşuna gəldin? Hə. Sevindin? Sevindim. Bayramın mübarək. Sənə də. Çox sağ ol. Nə arzuluyurdun? Bayram sənə nə gətirsin? Padarka. Padarka. Bayram sənə padarka gətirdi. Balaca məhəllələrində təsadüfi gələn kiçik hədiyələr onlara dünya boyda sevinç bəxş etdi. Saf gülüşləri ilə həyat rənglənir, ətraf gözəlləşirdi sanki. Nə qədər sevindin, göstərə bilərsən bizə. Nə qoydun? Bir gün uşaqlar günü təbrik olsun, hamı ürəkdən təbrik edirəm. Həmişə belə xoş bayramlar keçirsinlər, ailələri ilə, sevdikləri ilə bərabər. Əziz uşaqlar, təsadüfi sevinclərlə bəzənsin həyatınız. Gülüşünüz, nəğməmiz olsun hər zaman. Nə yaxşı ki, varsınız. 8 Nəhəciyeva, Zarda Daşov, Aytaş Mahmudova, Asiba Xəbər.